Avropa oyunları zamanı ictimai nəqliyyat bütün gün ərzində sərnişinlərə xidmət göstərəcək. Qurum əməkdaşları ayın sonuna kimi gücləndirilmiş rejimdə fəaliyyətini davam etdirəcək. Bu barədə Nəqliyyat Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Namiq Həsənov məlumat verib. İctimai nəqliyyat 20 saatlik iş rejimində çalışacaq. Yəni səhər saat 05-dən gecə saat 1-ə qədər işləyəcək. Zəruri hallarda nə isə bir çağırış olarsa, yaxud ehtiyac olarsa, təbii ki, iş saatı artırıla bilər. Amma biz özümüz 24-7 sistemində çalışırıq. Yəni, sutkada 24 saat, həftədə 7 gün çalışırıq, gücləndirilmiş iş rejimi. Təbii ki, bu da növbətçilik əsasındadır. Yəni, hər bir kəsin öz iş rejimi, istirahat rejimi var. Amma buna baxmayaraq, Nəqliyyat Nazirliyi artıq neçə aylardır ki, gücləndirilmiş iş rejimi çalışır. Bu istər avtomobil yollarına bağlı sahə olsun, istər avtobus parkı, taksi parkına bağlı sahə olsun, istər dəmir yolu olsun. Yəni, hər birinə aiddir.